Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2020-ci ildə və fəlakətdən 3 gün əvvəl Kahramanmaraş mərkəzli zəlzələ ilə bağlı proqnoz verən Türkiyəli geoloq Naci Görür İstanbul üçün də kritik xəbərdarlıq edib. Bakius Musavat.com'a istinadən xəbər verir ki, Görür İstanbul'da 7 baldan yuxarı zəlzələ ehtimalının %80'i yüksəldiyinə diqqət çəkib. İstanbul zəlzələsi də yaxın gələcəkdə baş verəcək Kahramanmaraş zəlzələsi kim olacaq? Hazırlıqlar görülüb, amma kifayət deyil geoloq deyib. Görür İstanbul'un zəlzələyə hazır olmadığını da vurguluyub. İstanbul'un zəlzələyə hazır olduğunu soruşursunuzsa, yox deyil. Ona görə də üzüləcəyi, yenə zərər çəkəcəyi. Əgər İstanbul'da zəlzələ olsa, bu Kahramanmaraş bölgəsindəki zəlzələdən mütləq daha çox ziyan vuracaq. Çünki İstanbul'da əhali sıxlığı çox yüksək, binalar çoxdur.